Bugün Gəncədən Türkiyəyə ümumilikdə 143 ton olmaqla daha 11 tır yola salınıb. Gəncə, Ağdam, Balakən, Şəki, Beyləqan, Zərdab, Ucar, Masallı, Lənkəran, Göygül, Füzuli, Tərtər, Yevlax, Şəmkir, Göyçaydan yığılan yardımlar Kahraman Maraş'da FAT əməkdaşlarına təhvil veriləcək. Dəhşətli zəlzələ nəticəsində zərər çəkənlərə göndərilən humanitar yardım kampaniyasına Ucar və Füzuli rayonları da qoşulub. Rayon icra hakimiyyətləri tərəfindən göndərilən humanitar yardımlar da Gəncə şəhərində təyin olunan məntəqələrə təhvil verilib. Füzuli rayon icra hakimiyyəti tərəfindən yardım məntəqəsinə ən zəruri ehtiyacı olan lazım avadanlıqlar və geyim əşyaları təhvil verilib. Ucar rayon icra hakimiyyəti tərəfindən təqdim olunan yardımlara isə lazımi əşya və geyimlərlə yanaşı konservləşdirilmiş qida məhsulları da daxildir. Biz bugün qardaşlıq yardımına qoşularaq öz yardımlarımızı gətirib konsulluğa təhvil verdik. Gətirdiyimiz avadanlıqlar yeni avadanlıqlardır. 25 ədəd generator, 100 ədəd elektrik qızdırıcısı, 200 ədəd döşək, 200 ədəd yorğan və adyal, 60 ədəd gödəkçə, 100 ədəd geyim dəstini biz toplantı məntəqəsinə təhvil verdik. Biz xalqlarımızın birliyi nəticəsində bu sıxıntıdan da başı uca çıxa biləcəyik. Bugünə qədər Ucar rayonundan 10 böyük yük maşınından ibarət yardımlar yola salınmışdır. Bu gündə növbəti partiyanı biz bura Gəncə şəhərində gətirmişik. Həmin yardımların içərisində yataq dəstləri, geyim əşyaları, uşaqlar üçün lazım olan ləvazimatlar, ərzaq məhsulları, mümkün lazım olan nə varsa həmin deməli yardımın tərkibində vardır. Bu gündə Ucarda bu tədbirlər davam etdirilir və davam etdiriləcəkdir.